şad xəbər var Azərbaycan xalqı. Paşinyan Qazaxın 7 kəndinin Azərbaycana qaytarılacağını təsdiqlədi. Ermənistan baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan mühüm açıqlama verib. Günhan Əli Yusifoğlu xəbər verir ki, hökumət başçısı Azərbaycanla sərhəd məsələlərinə dair yeni müqavilə imzalanacağını təsdiqləyib. Nikol Paşinyan bu barədə məlumatı ilk yayan şəxs Serj Sarkisyanın kürəkəni hazırda İtaliyada yaşayan Mikhail Minasyan da tənqid edib. Bəli, Azərbaycanla yeni müqavilə imzalanacaq. Əgər həmin sənəd anti-ermənidirsə, niyə Minasyan həmin sənədin yalnız bir hissəsini yayımlayıb deyə Paşinyan sual edib. Xatırladaq ki, Mikhail Minasyan Azərbaycanla Ermənistan arasında Rusiyanın vasitəçiliyi ilə imzalanacaq yeni müqavilə ilə Qazaxın 7 kəndinin Naxçıvanın Kərki kəndinin Azərbaycana qaytarılacağını qeyd etmişdi. Minasyan Qazaxın 7 kəndinin Naxçıvanın Kərki kəndini Azərbaycana qaytarmağı nəzərdə tutan Azərbaycanla Ermənistan arasında demarkasiya və delimitasiya məsələləri üzrə birgə komissiyanın yaradılması barədə yayılan xəbərləri təsdiq etmişdi. Əziz izləyicilər, sizlərdən xahiş edirəm ki, Günhan Əli Yusifoğlunun YouTube kanalına abunə olaraq dəstək olun.